Bildiyiniz kimi son vaxtlar bizim Azərbaycan televiziya məkanına, internet televiziyası ailəsinə yeni bir ünvan, yeni bir səda, yeni bir səs yazılıbdır. Bu səsin adı, ünvanı Bizim TV adlanır, yəni bizim televiziyamız. Qədəm qoyub bizim hamımızın internet vasitəsilə evimizə, ocağımıza. Və biz də bu bizim TV vasitəsilə təbii ki, bir-birindən maraqlı verilişlərə baxacaq inşallah. Elə bilirəm ki, çox çəkməyəcək ki, bu televiziya bizim hamımızın çox sevimli bir televiziyamıza çevriləcək. Və bizim televiziyada müxtəlif çeşidli, müxtəlif adlı, müxtəlif ünvanlı verilişlər hazırlanır. Bu verilişlərin biri də irsimiz, sərvətimiz adlanır. Yəni, bizim bugün görüşdüyümüz, sizin görüşünüzə gəldiyimiz verilişin adı, ünvanı belə adlanır. İrsimiz, sərvətimiz. Təbii ki, ilk veriliş olduğuna görə biz burada məxsusi bir mövzu seçməmişik. Sizin görüşünüzə gəlirkən yalnız kifayət qədər bu sənətdə uğurlu addımlar atmış, həmi gənclərin nəslin nümayəndələri, həmi yaşlı nəslin nümayəndələri, yəni aşıq sənətində uğurlu addımlar atmış, müəyyən qonaqlarımızı dəvət eləmişik. Sadəcə olaraq, bugünkü görüşümüzün adını hətta belə adlandırmaq olar, mübarək padlıq. Yəni, bu verilişə bir uğur diləyək, bu verilişə bir uğur arzulayaq ki, Azərbaycan teleməkanında folklorumuzla bağlı, sözümüzlə bağlı, saz sənətimizlə bağlı, o qan yaddaşımızdakı mədəniyyət deyilən bir bölmə ilə bağlı insanlar iştirak eləsinlər bu verilişdə, öz sözlərini desinlər, ürək sözlərini bildirsinlər və imkan olduqca öz sənətlərini də nümayiş elətdirsinlər. Və ilk verilişimizə, ilk mübarək badlıq verilişinə, xoş gəldim verilişinə biz Azərbaycanın aşıq sənətində artıq öz uğurlu addımlarını atmış və aşıq sənətində kifayət qədər uğurlu sənət nümayiş elətdirmiş iki gözəl xanımı dəvət eləmişik. Bu da təsadüfü deyil. Çünki adətən bizim folklor adətimizlə, folklor yaddaşımızla, qan yaddaşımızla xanımlar ocağın qoruyucusu hesab olunurlar. Atalar sözdə var, deyərlər ki, evi qadın dikər, evi qadın sökər. Və biz də bir ev qururuq bugün. Bu evin adı irsimiz, sərvətimiz evidir. Və siz bu evə qonaq gəlirkən, bu evin qapısını açırkən Azərbaycan xalqının, Türk xalqının, Azərbaycanda yaşayan müxtəlif xalqların irsi ilə, onların folkloru ilə, etnik musiqisi ilə tanış olacaqsınız. Ona görə də biz belə fikirləşdik ki, bu ev uğurlu olsun deyə, bu ev təmiz olsun deyə, bu ev odlu, ocaqlı olsun deyə ilk qonaqlarımız elə qoy, aşıq xanımlar olsun. Yəni, bugün bizim ilk verilişimizin ilk qonaqları, yəni mübarəkbadlıq verilişinin ilk söz sahibləri bizim iki aşıq xanımdır. Biri gözəl kəlbəcərlidir ki, məndən sağda, sizdən solda əyləşib, yəni ekran qarşısında əyləşib, tamaşaçılarımızdan solda əyləşib. Gözəl xanım çox yaxşı bir musiqi təhsil alıb, Gülbül adına orta musiqi, ixtisas musiqi məktəbini bitirib, kifayət qədər musiqimizi bilən, musiqi pedagogikasından başa çıxan müəllimlərdən dərs alıb. Uzun müddət həyat şəraitindən aid olaraq Respublikamızdan kənarda yaşayıb. Ona görə də geniş pançaçı kütləsi bir o qədər də onu tanımır. Amma hər halda elə bizim verilişimizin əsas məqsədi, məramı da ilk baxışdan namını sizə deyim. Biləsiniz ki, ondan ibarətdir ki, kifayət qədər efirdən kənarda qalan, amma sənəti olan, göstərilməli bir sənəti olan, ortalığa çıxartmalı bir peşəsi olan sənət adamlarını biz bu verilişimizə dəvət edək. Ona görə də ilk verilişimizə, elə bu xeyr-dua verilişinə biz Gözəl xanımı dəvət edərik. Və nəhayət məndən solda və sizdən sağ tərəfdə bizim çox gözəl bir aşıq xanım, gözəl bir sənət adamını dəvət eləmişik. Bu da Əfsanə Kərimlidir. Əfsanə Kərimli ilə mən şəxsən bir sənət adamı kimi dəfələrlə bu və ya digər tədbirlərdə olmuşam. Onun sənətini adi bir tamaşaçı kimi dəfələrlə alqışlamışam. Ona görə də bir gün onun burada olmağı, burada iştirak eləməyi təsadüfü deyil. Və mən təbii ki, bu ilk verilişə gəldiklərinə görə onlara dərin təşəkkür edirəm. Çox sağ olun, çox böyük zəhmət çəkibsin.
gəlmişsiniz bizim verilişimizə. İnşallah elə bilirəm ki, bizim verilişimizin elə daim qonaqlarına çevriləcəksiniz. İlk sözü istəyirəm ki, Əfsanə, Gözəl xanıma verək. Gözəl xanımdan bir soruşaq ki, Gözəl xanım, necəsiniz? Çox sağ olun. Əvvəllə sizi salamlayıram. Sizin bu televiziya rəhbərliyini salamlayıram. Çox sağ olun. Və inşallah bu veriliş xeyirli, uğurlu olar. Elə bu ozan sənəti bu sazla başlayıbsa bu veriliş yəqin ki, möhkəm olar ozan qədər, saz qədər. Çox sağ olun. Təşəkkür edirəm bu verilişə ilk açılışında biz iştirak eləmişik. İnşallah yaxşı olar. Gözəl xanım. Bax, bir müddət biz siz vətəndən kənarda yaşamışsınız. Darxanda tutalım. Könlünüzə bir, necə deyərlər, bir qərib, bir miskil çökəndə siz sazda hansı xan adətən ifa edirsiniz? Mən onda ancaq bu şeyi həmişə deyirdim. Daha gözüm yoxdur dünya varında. Xanımanım Kəlbəcərdə qaldı. O yerlərdən elim, günüm köçəndən dinimanım Kəlbəcərdə qaldı. Çünki mən Kəlbəcərliyəm, 11 yaşıma qədər orada oldum, orada yaşadım. O acıdan, o miskindən danışmaq istəmirəm, çünki çox həyəcanlanıram. O həyatı çünki biz yaşamışıq, o qaçqınlıq devrini. Vətən həsrətliyəm, mən 2 dəfə vətən həsrətli olmuşam. Azadman, çünki Kəlbəcərdən qaçdıq gəldik, 15 ildə bu həyatla bağlı, yəni yaşayış devrimlə bağlı, 15 ildə Rusiyada yaşadım. Onda da deyirdim ki, görəsən, Azərbaycan torpağına nə vaxt gedərəm? İndi birdən Gözəl xanım, mən durdum sənə belə bir xahiş elədim ki, sən bu həsrətini, o yanını bizə bir saz havası ilə izhar elə, ifa elə. Necə olar? Yaxşı olar, mümkün olar. Xahiş edib götürəsiniz sazı, bir yaxşı ifa ilə bizə feyiz var. Thank you.
həm bizim üçün çox gözəl bir sürpriz oldu. Eyni zamanda da uzun müddətdir sizi görməyən, anmazdan çoxdan sizi tanıyan o sənət həvəskarları üçün də bir həqiqə olacaq sizin çıxışın. Amma bizim təbii ki, televiziya tamaşaçılarımızın arasında hamı aşıq sənətini, aşıq musiqisini bir o qədər dərindən bilmir. Əslində də bizim verilişimizin də məqsədlərindən biri ondan ibarətdir ki, imkan olduqca aşıq sənəti ilə bağlı, söz sənəti ilə bağlı, el sənəti ilə bağlı tamaşaçılara bir bilgilər verək, yəni maarifləndirici bir missiyamız var bizim. Bu mənada çox yaxşı olardı ki, bu ifa elədiyiniz aşıq musiqisi ilə bağlı xırdaca bir mənada. Bəli, mən bu hal-hazırda indi ifa elədiyim aşıq havası, çünki aşıq havası deyilir, bəli. Nuxəyə adlanır. Bizdə Kəlbəzərdən buna yurt yerində deyirdilər. Ən çox sevdiyim havalardan biridir. Həm də ki, bir də həm axınlı bir musiqisi var. Sözləri də ki, Pərmanə Zəngəzurlunundur. Ona görə vətən həsrət, həmişə vətən həsrətdə şeylər oxuram, gözümdən asılı olmur. Ümumiyyətcə, saz yadıma düşəndə ancaq vətən dərbərliyi oxumda istəyirəm. İnşallah, yəqin ki, Azad mənim bu verilişlərimiz Kəlbəcərdə, Şuşada, Laçında olar, qeyd edəyərik. İnşallah, ümid edirəm, artıq ona bizim ümidimiz var, inşallah. Sazlarımız orada səsləyir. Əslindən böyük arzumuz olur yəni. Bu verilişimizin qolundan tutub, bu verilişimizin qoluna girib, o gün olsun, işğalda olan torpaqlarımızı gələk gəzək. Çox sağ olun, təşəkkür edirik sizə bu mahniyə görə. Hələ sizinlə bu tamam xudarışlaşmıq, sizinlə söhbətə yenə qaydacaq. Amma tarixi olaraq ehtiyat edirəm ki, mən əfsanə darıxa, ona görə istəyirəm ki, bir mağana yüz tutarımla da biraz söhbət edək. Əfsanə, mən dedim ki, əfsanə darıxa, amma bilirəm ki, sən saz olan yerdə iş vaxt darıxmasan, sənin kimi talım, sənət adamları olan yerdə də biz tamaşaçılar darıxa var inşallah. Xoş gəlməsən verilişimizə. Mən elə özüm də ən azı bir adı bir tamaşaçı kimi, sazı, sözü sevən bir sənət adamı kimi təbii ki, arzulayıram ki, bu verilişin ayağı sayaq olsun, uğurlu olsun. Çoxlu-çoxlu sənət adamları gəlib bu verilişdə iştirak eləsinlər. Saz adamları, söz adamları, el aşıqları gəlib bu sənət verilişdə öz ürək sözlərini desinlər. Sən də bu verilişə xoş gəlmişsən, mən sənə niyə sən deyə müraciət edirəm, çünki bizim aramızda bir səmimi münasibət var. Düzdür, təbii ki, hörmət əlaməti olaraq efirin qayda qanunu onu tələb edir ki, biz bir-birimizə siz deyə müraciət edirik, amma mən sənə sən dedim və istəyirəm sən özünü çox rahat burada istəyirəsən bu verilişdə. İndi də və gələcəkdə də bu verilişə dəvət olunanda. Xoş gəlmişsən verilişimizə. Çox sağ olun, Azad mənim, mən sizə təşəkkür edirəm. Və bu verilişdə əziyyət çəkən bütün insanlara təşəkkür edirəm ki, bu günləri nə yaxşı ki, bizi dəvət eləmişsiniz. Mən Gözəl xanımın bildiklərinə qoşuluram. Əgər bu veriliş saz sənəti ilə başlayırsa, yəni inşallah möhkəm olar, davamlı olar. Bura ən dəyərli sənətçilərimiz dəvət olunar. Bir daha sizə təşəkkür edirəm, uğurlar olsun inşallah. Çox sağ ol, Əfsanə xanım. Məsələn, mən sənə belə bir müraciət eləsəm ki, öz ustadlarından bir kəlmə danışasan, kimlərin sənətindən sən bəhrələnmişsən, kimlər sənə bu yolda yol göstərir, qapar çək? Ən birinci və sonuncu ustadım mənim Aşıq Hüseyin Əzizoğludur. Onu burdan salamlayıram və ona can sağlığı diləyirəm. Ondan başqa, yəni, heç kəsdən dərs almamışam. Birisi necədir, bu səhnə sənətində istər aşıq sənəti olsun, istər mühəndili, istər instrumental ifası, istər aktyorluq. Bəzən elə olur ki, adam heç ömründə üzünü görmədiyi bir adamdan, onun bir çıxışından, bir ifasından, bir sözündən çox böyük dərs alır. Bu mənada sən təvəzzökarlıq eləsən də bilirəm ki, Azərbaycan, o taylı bu taylı Azərbaycanın aşıq sənətindəki ustad sənətkarlarının hamısını sən özünü elə bir ustad kimi qəbul edirsən. Bu əslində sənin böyüklüyündür, buna görə sənə çox sağ ol demək lazımdır. Amma hər halda sən bizim üçün mehriban bir, gözəl bir bacısan, sən bizim üçün gülər üzlü bir xanımsan, amma sən əslində bizim üçün eyni zamanda gözəl bir aşıqsan. Və təsəvvür elə ki, günlərin bir günü, sənin qolundan tuturlar, otursan bir maşına və deyirlər ki, gedir Şuşaya. İnşallah. Və sən Şuşada Azərbaycan bayrağının yanında dayanıb hansı mahnı oxuyardın? Təəssüf ki,
Təbii ki, vətən haqqında, təbii ki, biz vətənimizi sevirik, təbii ki, biz inşallah bu verilişlərimizi işğal olunmuş torpaqlarımızda qeyd edəcəyik bu yaxınlarda. Yəni, buna ümidimiz var, inşallah. İnşallah. Əslində, bizim televiziyanın yaranmasında qarşısına qoyduğu məqsədlərdən biri də vətənpərvərliyin təbliğ olunmasıdır. Bilirsiniz, hansı şəraitdə, hansı dövrdə bu televiziyanın yaranması artıq o məsələni açır, o məsələnin üstünə bir ışıq salır ki, bizim bütün verişlərimizin ali məqsədi vətənpərvərlik, vətənini sevmək, insanlarda vətənə qarşı bir məhəbbət hissinin oyadılmasıdır. Ona görə də səndən xahiş edəcəyik ki, götür sazını, bir yaxşı bir saz havası ilə bizim verilişimizi salamla.
təbii ki, yenə deyirəm, siz də, Gözəl xanım da bizim hələ verişlərimizin çox qonaqlı olacaqsınız. O, mən çiş emosional yaddaşımda bizim çox gözəl şairimiz Zəlimxan Yaqubun bir sözü var. Deyirdi ki, bu sazdır mı, olsundur mu, telə bax Allah, telə bax. Pərdə üstə dalğalanan, telə bax Allah, telə bax. Bir dəli soy, aqqı daha, yeri göyə qatdı daha. Haqqa çata çatdı daha, səsə bax Allah, səsə bax. İndi biz sizdən xahiş edəcəyik ki, ikiniz bir yerdə bir saz havası ifa edəsiniz, duet şəkilində, duet formasında ki, biz də, tamaşaçılarımız da buna axsınlar. Buyurun.
mən sizə deyim ki, Gözəl xanım, Əfsanə xanım, sizin bir yerdə çıxışınız çox yaxşı aldı. Mən xahiş edirəm, siz bu təcrübəni bir yerdə genişləndirin, tədbirlərdə bir yerdə çıxış edin. Təşəkkür edirik sizə gəldiniz, zəhmət çox çəkdiniz. Sağ olun, çox sağ olun, minnətdarım sizə. Heç vaxt səhnəmizdən, aşıq sənətimizdən əskik olmayasınız. Ən azı bizim televiziyamızın ekranlarından əskik olmayasınız. Təşəkkür edirik. Tamaşaçılarım da bulmaqsa, çox sağ olun deyirəm. Çox sağ olun, biz də təşəkkür edirik. Çox sağ olun ki, bu sənətə bu qədər qiymət qoyursunuz, dəyərləndirirsiniz. Bizi kimi sənətçilərə bu efir vasitəsilə kömək edirsiniz. Təşəkkür edirik. Sağ olun, əziz tamaşaçılar. İnşallah biz Azad müəllimin dediyi kimi bu verilişə tez-tez dəyat alarıq sizin sayənizdə. Bir daha verilişinizə uğurlar dilərik. Sizlərə can sağlığı arzulayıb. Çox sağ olun. Bir daha həm televiziyamızın adından, əməkdaşlarımızın adından, həm də tamaşaçılarımızın adından sizə çox sağ olun deyirik. Sağ olun.